Hər bir azad vətənə xidmət etməkdir. Elimizin mərd oğulları hər zaman torpaqlarımızın keşiyində durmağa hazırdır. Qaxda çağırışçılar hərbi xidmətə yola salınıb. Şəhərin mərkəzində təntənəli mərasim baş tutub. Prezident İlham Əliyev vətəndaşların 2018-ci il iyulun 1-dən 30-na dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli hərbi xidmət qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncam əsasında Respublikanın hər yerində yola salma mərasimləri keçirilir. Qaxda da çağırışçıların yola salma mərasimi təşkil olunub. Tədbirdə rayon rəsmiləri, hüquq mühafizə orqanlarının əməkdaşları, hərbi səfərbərliyi idarəsinin işçiləri, çağırışçılar və onların valideynləri, yaxınları iştirak ediblər. Çıxış edənlər hər bir Azərbaycan vətəndaşının torpaqlarımızı qorumaq üçün hərbi xidmət keçmələrinin vacib olduğunu vurğulayıblar. Çox sevincliyəm, sevincimin üstünə sevinc gəlir. O gün olsun, Qarabağ məsələsi həll olsun, başa çatsın, torpaqlarımız azad olsun, övladlarımız sağ gedib, salamat gəlsinlər. Çağırışçılar bayrağı öpüb, valideynlər və doğmaları ilə sağollaşıblar. Hürü Əliyeva, İlkin Piranov, Space Qax.